Fevralın 22-sində Moskvada Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamə imzalanıb. Sənədi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Rusiya Federasiyasının Prezidenti Vladimir Putin imzalayıblar. Azərbaycan Xarici İşlər Nazirliyi Moskvada Rusiya Federasiyası və Azərbaycan Respublikası arasında müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamənin mətnini açıqlayıb. Bəyannamədə Azərbaycan cəmiyyəti bir mənalı qarşılanmayan, hətta dövlətimizin suverenliyinə xələl gətirə biləcək bəndlərin olduğu iddia edilir. Həmin bəndlər belədir. Rusiya Federasiyası və Azərbaycan Respublikası tərəflərdən birinin fikrincə iki dövlətin strateji tərəfdaşlığına və müttəfiqlik münasibətlərinə xələl gətirən hər hansı hərəkətlərdən çəkinirlər. Bu məqsədlə onlar iki ölkənin Xarici İşlər Nazirlikləri xətti ilə daimi fəaliyyət göstərən məsləhətləşmələr mexanizmini yaradırlar. Digər bir bənd tərəflər Rusiya Federasiyasının və Azərbaycan Respublikasının silahlı qüvvələri arasında əməliyyat və döyüş hazırlığı üzrə birgə tədbirlərin keçirilməsi də daxil olmaqla qarşılıqlı əməkdaşlığı dərinləşdirəcək, eləcə də iki tərəfli hərbi əməkdaşlığın digər istiqamətlərini inkişaf etdirəcəklər. Başqa bir bənddə isə deyilir ki, tərəflər üçüncü dövlətlər vasitəsilə həyata keçirilənlər də daxil olmaqla bir-birinə qarşı yönəlmiş hər hansı hərəkətlərdən çəkinirlər. Növbəti bənd isə belədir. Tərəflərdən hər biri öz ərazisində digər tərəfin humanitar elmi, texniki, mədəni və informasiya əlaqələrinin inkişafına yönəlmiş, o cümlədən iki tərəfli sazişlər əsasında və milli qanunvericilik çərçivəsində informasiya mədəniyyət mərkəzləri vasitəsilə fəaliyyətini dəstəkləyəcəkdir. Sonuncu iki bənd isə belədir. Təhlükəsizliyin təmin edilməsi, sülhün və sabitliyin qorunub saxlanması məqsədilə Rusiya Federasiyası və Azərbaycan Respublikası bir-birinə BMT nizamnaməsi ayrı-ayrı beynəlxalq müqavilələr əsasında və tərəflərdən hər birinin beynəlxalq hüquqi öhdəliklərini nəzərə almaqla hərbi yardım göstərilməsi imkanını nəzərdən keçirə bilərlər. Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə, transmilli mütəşəkkil cinayətkarlığa, silahların, narkotik vasitələrin və onların qanunsuz dövriyyəsinə, insan alveri və informasiya kommunikasiya texnologiyaları sahəsində cinayətlərə, eləcə də digər yeni təhlükəsizlik çağırışlarına qarşı mübarizədə və onların neytrallaşdırılmasında səylərini birləşdirirlər. Bu kontekstdə tərəflər məlumat mübadilə edir və qeyd edilən hüquqa zidd fəaliyyətlərin maliyyələşdirilməsi, mənbələrinin müəyyən edilməsi və qarşısının alınmasında sıx qarşılıqlı fəaliyyət göstərirlər. Sonuncu bənd isə narahatlıq doğuran daha bir bənd ola bilər ki, bildiyiniz kimi, Rusiya ordusu sonuncu dəfə Qazaxıstanda olan etirazçıları terrorçu adlandıraraq Almatı və ətraf şəhərlərə daxil olmuşdu. Görüşdə dövlət başçıları çıxış ediblər.